Silah bura atar. Я бы Аллах, Аллах рахим. Я бы Аллах рахим. Немедленно прекратить огонь. Qaçsın elə, mən başda da bilmişəm. Ha? Ha? Çəkəbə hamısı qaçıb gizlənir. Çək qarı. O opsiyonu da hənə. Saddam ol lan. Benden Saddam'ı da oldu da. Hanı çağır. Ha, Selim. Bırak. Adaptör sahibi sen değilsen ki ne yapar? Atat neyse. Sakumlu atmışsın. Sakumlu atmışsın. Hadi sen şöyle ne olur. Aydın gelmedi. Aydın anı. Aydın anı. Hadi su maşından götür suları. Hadi. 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 Vay kaçmış bile vay. Зимовая курица. Вот, попробуй, ладно, сейчас. Вот туда, сейчас туда добровольцы.